Enerji sayesinde etibarlı tərəfdaş kimi Azərbaycan bütün hədəflərə nail olmaq üçün bu istiqamətdə addımları davam etdirməyə bir mənalı olaraq hazırdır. Eyni zamanda mən sizə bildirmək istəyirəm ki, 3 əsas enerji infrastrukturu layihəsinin uğurlu tamamlanmasından sonra, yəni 2 neft boru kəməri, biri Xəzərdən Aralıq dənizinə, digər isə Xəzərdən Qara dənizə gedən boru kəməri və uzunluğu 3500 kilometr olan Cənub qaz dəhlizindən sonra hazırda biz Azərbaycanın bərpa olunan enerjinin istehsalı və ixracı mənbəyinə çevrilməsi üzərində çalışırıq. Azərbaycan 25 gigawattdan artıq bərpa olunan enerjinin istehsalı məqsədi ilə bərpa olunan enerji sahəsində aparıcı beynəlxalq şirkətlərlə müqavilələri və anlaşma memorandumlarını imzalayıb. İlk külək və günəş enerjisi stansiyalarının tikintisi başlayıb. Azərbaycanda bərpa olunan enerjinin hesablanmış potensialı təxminən 200 gigawattdır. Bu həcmə Xəzər dənizinin Azərbaycan sektorunda 157 gigawatt da aiddir. Əlbəttə ki, yaşıl enerjinin əsas ixrac istiqaməti Avropadır. Beləliklə, biz fəal enerji diplomatiyamızı davam etdiririk. Neft mega layihələrindən tutmuş, hazırda qaz, sonra yaşıl hidrogenə qədər layihələr var. Bütün bunlardan əlavə, bizim aramızda güclü ötürmə xətləri olacaq və bu, tamamilə yeni vəziyyət yaradacaq. Bir sözlə, biz Avrasiyanın enerji xəritəsini yenidən cızırıq.